Məktəbə hazırlıq qruplarında məşğələlərə start verilib. 287 min təhsil müəssisəsində 24 minə yaxın uşaq bu qruplardan qeydiyyatdan keçib. Məktəbəqədər təhsilin mahiyyəti, uşaqların tam, hər tərəfli inkişafı, cəmiyyət həyatına uyğunlaşması, məktəb proqramının mənimsənilməsinə hazır olmasıdır. Bu dövrdə uşaqlar sadə əmək vərdişlərinə, həyati bacarıqlara, problem həll etmə vərdişinə yiyələnirlər. Bu dövrdə şəxsiyyətin formalaşdırılmasının əsası qoyulur. Təməl bacarıqlar uşaqlıq dövrünün ilk illərindən əldə edildiyinə görə uşaqların zehninin erkən yaş dövrlərindən inkişaf etməsi çox vacibdir. Bu səbəbdən məktəbəqədər təhsilin inkişafı dövlət siyasətində əhəmiyyətli yer tutur. Məktəbə hazırlıq qruplarında həftədə 4 gün olmaqla 12 məşğələ keçirilir. Dərs məşğələləri ətraf aləmlə tanışlıq, savad təliminə hazırlıq və nitq inkişafı, bədii, məntiqi və riyazi təfəkkürün inkişafı, təsviri fəaliyyət, musiqi və fiziki mədəniyyətdən ibarətdir. Yazıram, oxuyuram, rəqəmləri 100 kimi sayıram, 1000 kimi sayıram. Ana vətən yazırıq, biz məktəbə hazırıq. Sevəcək məktəbi, sevəcək bağça tək. Ümid bizə vəsləyir, vətən böyük gələcək. Bütün hərfləri öyrənmişəm. El birisən, mənsən, yurdu cavab, məhkəmsən. Ana doğma vətənsən, alıram köncənən. Azərbaycan, Azərbaycan. Belə qrupların yaradılmasında məqsəd 5 yaşlı uşaqların hazırlığı ilə yanaşı, psixoloji dayanıqlığı artırmaq, təhsil mühitinə uyğunlaşdırmaq, onların ünsiyyət və birgə fəaliyyət bacarıqlarının yiyələnməsini təmin etməkdir. Nilufər Səlim, Emin Tağıyev, Tələ Səhər.